bir şeye nail olmaq üçün, bir nəticəyə gedib çatmaq üçün mən hesab edirəm ki, bu nəticəyə çatmaq istəyən insanların sayı səndən çox olmalıdır. Yəni sən elə bir addım etməlisən ki, bu addım yalnız sənin üçün deyil, səndən başqa digərlərinin də nəticəsinə çevrilsin. Bu biznesdə partnyorların sayı deməkdir. Mən bugünə kimi gördüyüm heç bir biznesdə tək inkişaf eləyən bir sektor, bir sahə, bir şirkət görməmişəm. Bütün şirkətlər yalnız əməkdaşlıq etdikləri zaman effektiv olurlar. Məsələn, çox şəhərdə biz mutfaqçıda işə start verəndə bizim Hetik'lə çox sıx bir əməkdaşlığımız var idi. Hetik dünyanın ən böyük Alman şirkətidir, hansı ki mebel aksesuarları satırdı. Biz bunlarla bir kontrakt bağlamışdıq və bu kontraktın əsasında mutfaqçının uğuruna Hetik'də çox istəyirdi. Çünki onlara da vacib idi ki, mutfaqçı nəsə satdıqca onların da malı satılsın. Bir mənalı şəkildə sən də öz biznesində mütləq sənin üçün önəmli olan partnyorlar tapmalısan. Bu partnyorlarla əlbəttə ki, sözün düz olmalıdır. Əlbəttə ki, heç bir şəkildə bu partnyorları yarı yolda qoymaq olmaz. Amma bu o demək deyil ki, burada çox incə nöqtə var. Sən partnyorlarla, belə deyək də, ömürlük bir kontrakt bağlayırsan. Sadəcə biz İstənilən biznes mütləq şəkildə partnyorlarla inkişaf etməlidir, amma bir şeyi nəzərə almaq lazımdır ki, partnyorlar səni bir nöqtədən başqa nöqtəyə çatdıran bir üsuldur. Sən onunla o yerə, o yolda getdiyin zaman onlarla birlikdə gitməlisən. Amma o demək deyil ki, biznesinin sonuna qədər sənin o partnyorların daim yanında olmalıdır. Mən hesab edirəm ki, sən də öz biznesində özünə strateji partnyorlar tapmalısan. Məsələn, şərti də niyə bugün Rusiyanın vəziyyəti pisdir? Bilirsiniz də, Rusiya iqtisadiyyatı bugün deyib ki, artıq mən öz borçlarımı dollarla ödəyəcəm. Və bu faktik olaraq öz borçlarımı rublla ödəyəcəm. Bu faktik olaraq o deməkdir ki, mənim ölkəm defoltdur. Default nə deməkdir? Yəni mən öz borçlarımı sənə qaytarmayacağam. Öz borçlarını qaytarmayan dövlətlə heç kim əlbəttə ki uzun müddətli əməkdaşlıq edə bilməz. Və ya dolayı yolla Rusiya özünün yaxın 5-10 ildə xarici partnyorlarını itirdi. Partnyorlar itirmək o deməkdir ki, sənin şirkətlərin ciddi partnyorlar əldə edə bilməyəcəklər və dolayı yolla iqtisadiyyatın sənin istədiyin qədər ciddi inkişaf etməyəcək. Hə, əlbəttə ki, istənilən problemdə bir fürsət var və əlbəttə ki, Rus şirkətləri aşağı-yuxarı inkişaf edəcəklər. Müəyyən dövrdən sonra. Ancaq bu inkişaf sürəti dünya sürətindən çox-çox geri qalacaqdır. Başqa sözlə desək, bir mənalı şəkildə mən hesab edirəm ki, heç bir şirkət, heç bir şəxs tək başına inkişaf eləyə bilməz. İnkişafın birinci addımı məhz düzgün seçilmiş partnyorlardır. Sizə partnyor seçimində uğurlar arzulayıram və hesab edirəm ki, partnyor seçimində ən vacib düsturlardan biri sənin qədər onların qazana bilməsidir. İşlərinizdə uğurlar.